Mən Taliyə Məsumova, Tovuz rayon Qaraxanlı kəndində anadan olmuşam. Hal-hazırda Tovuz rayon Qaraxanlı kəndində tam orta məktəbdə müəllimə kimi fəaliyyət göstərirəm. Eyni zamanda sahibkaram, ailəliyəm, 3 övladım var. Demək olar ki, mənim həyatımın o dönüşü pandemiyadan sonra oldu. Onlayn dərslərin, onlayn təlimlərin sayəsində sahibkarlıq fəaliyyətinə başladım. Özümü və ətrafımı inkişaf elətdirməyə başladım. Kooperativimiz ilk dəfə olaraq 4 xanımla başladı. Sonra xanımlarımızın sayı artdı, 30 nəfərdən ibarət oldu. Artıq böyük hektarlarla taxıl sahəmiz var, kartof sahəmiz var. Qrant olduq, çörək sexi üçün çörək bişirmə avadanlığı olduq. Hal-hazırda 4 nəfər xanımımız da orada çalışır. Xanımlarla birlikdə qurduğumuz kooperativdə biz kartof toxumları, bir neçə kartof toxumundan istifadə elədik. İnternet vasitəsilə tarımla əlaqə saxladıq, Türkiyənin toxum tarımından əlaqə saxladıq. Oradan bizim şəraitə uyğun kartof toxumları gətirdik. Digər ikinci bir toxumda taxıl sortundan da istifadə elədik. Bu bizim üçün daha çox faydalı oldu. Esmira qızım, buyur görüm ikinci məsələni. Onlayn təlimlərin bir müsbət cəhəti odur ki, gələn dərslər səs şəklində yazılır. Şagirdlər təkrar o səsi dinləyərək dərsə qulaq asa bilirlər. İşğaldan azad olmuş torpaqlarımızı sadala görün. Mən dərsdən sonra olaraq ikinci bir təhsil kimi onlaynla təhsilini davam edirik. Hal-hazırda 6 aylıq bir dərsə qoşulmuşuq, mentorluq dərsinə qoşulmuşam. Mənə deyirlər ki, bu boyda çox işləri necə olur çatdıra bilirsiniz. Özümə sual verdim ki, nə yaxşı belə çox çatdıra bilirəm. Baxıram ki, bunun səbəbi internetdir. Telefonla danışıqlardır, görüntülərdir, internet əlaqəsindədir və 21-ci əsr yenilikdir. Biz daim öz üzərimizdə çalışıb yeniliklər etməliyik. Çünki 5 il bundan, 10 il bundan qabaqki arzumuzla indiki arzumuz arasında istəklərimiz arasında daha fərq var. İnternetdə mən yenilik deyərdim adına. İnternet müasir dövrümüzdə hamı üçün lazımlıdır. Bugün bütün bölgələrimizdə sürətli internet var. İnterneti artıq həyatımızın hər sahəsində istifadə edirik.